Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Quirinali sarayının zallarını gəzdi. Burada nümayiş olunan eksponatlarla tanış oldu. Mehriban Əliyeva Quirinali sarayının tarixi, burada saxlanılan qiymətli əşyalar, o cümlədən rəsimlər, freskalar, mozaikalar barədə məlumat verildi. Bildirildi ki, Romanın Quirinali yüksəliyində yerləşən saray 1573-cü ildə Papa 13-cü Qriqorinin yay iqamətgahı kimi tikilib. Birinci Umbertonun hakimiyyəti dövründə sarayda müxtəlif şəxslərin, o cümlədən musiqiçilərin, artistlərin, səyyahların qəbulları təşkil olunurdu. 20-ci əsrin birinci yarısında Kral 3-cü Viktor İmmanuel bu sarayı iqamətgah kimi seçib. Beləliklə də əvvəllər Roma papasının və İtaliya krallarının iqamətgahı olan saray indi İtaliya prezidentlərinin iqamətgahıdır. Sarayın memarları Dominika Fontana və Carlo Modernadır. Məlumat verildi ki, əvvəllər papanın müxtəlif təyinatlar üzrə istifadə etdiyi sarayın prezident otağında indi dövlət başçısının rəsmi görüşləri keçirilir. Saraydakı şəkillər 17-ci əsrə aiddir. Bu saraydan indiyə qədər 30 papa, 4 kral və 12 prezident istifadə edib.